Mobil şəhərindən salamlayıram. Mənim adım Leyladır. Kanada'ya 1995-ci ildə gəlmişəm. Mən Nazna Sadıqova, Azərbaycanın paytaxtı Bakı şəhərində anadan olmuşam. Salam, mən Yusif Savalan, Toronto şəhərindən, Kanada'dan, bütün Azərbaycana salam deyirəm. Yeganə Cəfərova, İmişli rayonunun Cəfərli kəndində doğulmuşam. 1981-ci ildə Kanada'ya köçmüşəm. Adım Natalya İsazadədir. Kanada'nın Vancouver şəhərində yaşayıram. Mehraliyeva Əminə, 2007-ci ildən Kanada'ya köçmüşəm. Yoldaşım Murad, anam Pamela xanım və oğlum Eldardır. Biz Kanada'da artıq 2002-ci ildən Calgary şəhərində, Alberta provinsiyasında yaşayırıq. Kanada'ya gəlməyimiz oxumaqla bağlıydı. Mən Alberta Universitetində doktorantura proqramına qəbul oldum və ondan sonra da imtahanları verib Kanada'da həkim kimi işləməyə başladım. Alberta Azərbaycan dərnəyin üzvüyük. Keçən iləcə mən direktorlar şurasının üzvüydüm. Azərbaycanla əlaqədar olan bütün ictimai məclislərdə Novruz bayramı, həmrəli günlərində iştirak edirdik. Calgary Universitetlərin həstəxanasının birindən həkim anesteziyoloq kimi çalışıram. Gələcək planlarıma görə, yəni işimi davam etmək, elmi tədqiqat aparmaq və oğlumu tərbiyə etmək ki, o da bir dəyərli insan böyüsün. Mən çox istəyərdim başqa ölkələrdə, xaricdə işləyən Azərbaycanlı həkimlərlə birlikdə gələk Azərbaycanda təmənnasız xəstələrə yardım görsədək. Bu mənim çox böyük arzumdur və inşallah bir gün yerinə yetiriləcək. Əlbəttə vətəndir, həmişə vətəndə qalacaq. Məncə Səməd Vurğundan daha yaxşı bu fikri deyən olmayıb hələlik. Ona görə sözü Eldar oğluma verirəm, Azərbaycan şeirini bir hissəsini desin. El bilir ki, sən mənimsən, yurdum yuvan məskənimsən. Ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Mən Mikayel Müşürgün şeirini istəyirəm yada salam. Yenə o bağ olaydı sevdalar ölkəsində, o söğüt kölgəsində, inci qumlar üstündə, yenə verib baş-başa, yayı verərdi başa. Biz sizi Kanada'nın Calgary şəhərindən salamlayırıq. 4 ilə yaxındır ki, Bakı Dövlət Universitetinin Yapon Dili müəlliməsi vəzifəsindən ayrılıb, Calgary şəhərində Alberta Azərbaycani Mədəni Cəmiyyətinin mədəni işlər üzrə koordinator kimi könüllü olaraq çalışıram. Keçən ildən bizim milli geyimimizə və bu gözəl kəlaqlarımıza sevgim Land of Fire Butik Bay Minayirə Qarabağlı butikinin yaranmasına səbəb oldu. Butikin adını və logosunu içərimdə olan bir səsdən duydum. Land of Fire Azərbaycan dilində odlar yurdu kimi tərcümə edilir və minarə öz əsl adım. Qarabağlı olduğuma görə Qarabağlı seçdim. Butikin logosu 3 butadan ibarətdir. Thank you.
dəbdə olan bizim gözəl kəlağlarımız, Baskal və ya Şəki kəlağlarımız əsas yeri tutur. Və ən əsas elə səbəbi də bu gözəl kəlağlarıma olan sevgidən demək olar ki, bu butikin açılışında böyük bir rol oynadı. Gördüyünüz Mayfəz Book of Baku Bəhrəm Bağırzadə tərəfindən yazılıb, uşaqlar üçün çox gözəl bir Bakı haqqında kitabdır. Çox maraqlıdır. Sonra isə Sara Xatun jurnalını vurğulamaq istəyirəm. Sara Xatun jurnalı Bakı Milli Geyim Evi tərəfindən nəşr olunur. Burada bizim gözəl milli geyimlərimiz əks olunur. Yeri gəlmişkən qeyd eləmək istəyirəm ki, bugünkü mənim qeydiyim bu milli geyimimiz Bakı milli geyiminə aiddir. Onlara təşəkkür eləmək istəyirəm. Hər hansı bir festivala qatılanda Kanadalılar tərəfindən çox maraqla qarşılanılır. İnşallah vətəndə görüşərik. Sizin Minarə Qarabağlı. Kanada'ya 1995-ci ildə gəlmişəm. Həmən il Royal Conservatory of Music, deməli, musiqi kral konservatoriyasının tələbəsi olmuşam bir il. Viola kursunu götürdüm. Çox məşhur bir viola professoru René Regerdə, o indi Ottawa Universitetinin professorudur. 97-ci ildən 2007-ci ilə kimi Kanadanın Azərbaycan Alyansının sədri olmuşam. Bu vaxtı biz çoxlu mədəni, ədəbi tədbirlər keçirtmişik. Ən təntənəli 2005-ci ildə Üzeyir Hacıbəyovun 120 illiyini və 2006-cı ildə Səməd Vurğunun 100 illiyini keçirtmişik. Həmin dövrdə Kanadada yaşayan məşhur Azərbaycan bəstəkarı Adil Bəbirov skripka üçün bir əsər yazdı, dilogiya atdı və bu əsəri də mən ilk ifaçısı, əsərim ilk ifaçısı olmuşam. Birinci ifa Torontoda oldu, Hard House-da, Toronto Universitetinin zalında. İkinci çıxış oldu Ottawa-da, Heritage Hall-da. Və üçüncü dəfə bu əsəri mən doğma Bakımızda Filarmoniya zalında çaldım. Azərbaycan musiqisini heç vaxt unutmuruq. Azərbaycan musiqisinin təbliğini biz həmişə fikirləşirik. Necə eləyək, necə Kanada dinləyicilərinə çatdıraq ən parlaq Azərbaycan musiqisinin nümunələrini. Bu işdə mənə Narminə xanım Efendiyeva çox kömək eləyir. O, oyunun biz həmi trio, həmi kvartet, həmi duet, çoxlu konsertlər veririk. Qara Qarayevın, Ərtuğrul Cavidin, Tofiq Bakıxanovın, Fikrət Əmirovun əsərlərini çalmışıq. 2018-ci ilin fevralında dahi Qara Qarayevın 100 illiyi idi. Biz gözəl bir proqram qurduq. Qara Qarayevın sanatasını, məşhur baletlərindən ən məşhur parçaları ifa etdik və konsertin ikinci hissəsində Qara Qarayevın Şostakoviçə həsr olmuş kvarteti ifa etdik. 2018-ci il, deməli, necə deyərlər, Azərbaycan ili idi, çünki Azərbaycan Demokratik Respublikasının 100 illiyi idi. Təntənəli şəkildə bu tədbiri də keçirdik. Çox təəssüflər olsun ki, Azərbaycan tarixi qara səhifələrlə doludur. Kədərli günlər heç vaxt yadımızdan çıxmır və biz hadisələr haqqında yerli əhaliyyə də çatdırırıq, mədəniyyət və incəsənət yolu ilə. Gələcəkdə 20 yanvar 30 illiyi gəlir. Bu tarixə aid də ədəbi, musiqi bir tədbir keçirdək. Yaşayırıq bu hadisələri və bu tədbirləri və bunu qulaq asanda görürük ki, biz nahaq yerə
bu işləri görməmişik. Dokuzuncu ilin sentyabrın 18-də Bakı şəhərində anadan olmuşam. Bakıdakı 7 nömrəli məktəbi bitirəndən sonra Azərbaycan Politexnika İnstitutunun mekanika fakültəsində oxumuşam. 1981-ci ildə Kanadaya köçmüşəm. O dövrdə Montreal şəhərində Azərbaycan icması deyilən belə bir icma yox idi. İlk dəfə 1989-cu ildə bir Azərbaycanlıları təşkilatını bir yerə yığa bildik və ondan sonra fəaliyyətimizi Quebec Azərbaycanlıları Assosiasiyası adı ilə davam etdik. Fəaliyyətimizin əvvəlki illərində əgər bizim əsas işimiz mədəni maarif sahəsində idisə, Qarabağ məsələsi başlayandan sonra və Azərbaycan müstəqil olundan sonra bizim fəaliyyətimiz əsasən siyasi, milli xarakter daşımağa başladı. Problemin əvvəlki illərində erməni lobisi çox böyük işlər görürdü. Mətbuatda tamamilə erməni pərəst dairələrin fəaliyyəti gözə görünürdü. Bizim fəaliyyətimiz nəticəsində ermənilərin yalanları yavaş yavaş üzə çıxmağa başladı və bizim əsas əldə etdiyimiz nailiyyətlərin birisi oldu ki, artıq son illər hər halda Montreal-də çıxan, 4 dildə çıxan qəzetlər var burada, İngiliscə, Fransızca, Rusça və Farsça çıxan qəzetlərdə biz bu yalanları tamamilə yandırmışıq. Bir neçə dəfə protestlər ortaya çıxdı, hətta bəzən məhkəmə prosesi ilə hədələdik və bu yalanları qarşısına ala bildik. Kanadada Azərbaycan səfirliyi açılandan sonra bizim fəaliyyətimiz daha da effektiv şəkildə aldı. Azərbaycan səfirliyi bütün Kanadakı Azərbaycan cəmiyyətlərini koordinasiya edən bir mərkəzə çevrilmişdi. Bakıdakı diaspora ilə iş üzrə dövlət komitəsinin işini yüksək qiymətləndirmək lazımdır. Biz gələcəkdə də öz fəaliyyətimizdə Azərbaycanın maraqlarını güdəcəyik. Azərbaycanın haqlı səsini Kanadalılara çatdıracaq və böyüməkdə olan gənc nəslimizə Azərbaycan haqqında, Azərbaycan dili, mədəniyyəti haqqında əlimizdən gələn məlumatı verməyə hazır olacaq. Kim üçüncü ildə mən ailəmlə birlikdə Kanadanın Toronto şəhərində yaşayıram. O vaxtdan etibarən biz həmişə azərbaycanlıları aramışıq və Azərbaycan haqqında bilgilərimizi bütün əcnəbilərə çatdırmışıq. 2006-cı ilin sentyabrında burada olan ailələrin xahişi ilə Azərbaycani Women Support Center-in təşəbbüsü ilə Toronto District School Board-unda Azərbaycan dili sinifində açılıb və həmin sinifdə mən müəllim vəzifəsinə başlamışam 2007-ci ilin mart ayından və bugünə qədər həmin məktəbdə dərs deyirəm azərbaycanlı və atası və ya anası əcnəbi olan uşaqlar təhsil alırlar həmin məktəbdə. Azərbaycan dili sinifi ilə onun şagirdləri ilə birlikdə bir çox tədbirlərdə iştirak etmişəm. Novruz bayramı tədbirlərində, bayraq günündə, bayraq qaldırma mərasimində hər il mənim şagirdlərim orada həm rəqs edir, həm şeirlər söyləyirlər.
deməli, dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə təşkil olunmuş tədbirlərdə də iştirak edirik. ...2014-cü ildən Pharma Medical Science of Canada Kollecində çalışıram. Orada məktəbə qədər tərbiyə müəssisələrində işləyəcək müəllimlərə dərs deyirəm. 2017-ci ildə Azərbaycan dili sinfinin açılışının 10 illiyi münasibəti ilə tədbir keçirdim məktəbdə və səfirlik tərəfindən sertifikatla təltif olunmuşam. Bu yaxınlarda Torontonun meri ilə görüşümüz olacaq. Orada bir sıra məsələləri müzakirə edəcəyik və bu da elə bilirəm ki, Azərbaycanın, yəni onun tanınması üçün işlərimizin, Qarabağla bağlı işlərimizin yəni görülməsində o da bizə bir təkan olacaq. Vətəndən uzaqda yaşamağıma baxmayaraq, mən həmişə yəni ürəyim Azərbaycanla döyünür və mən fikirləşirəm ki, mən burada olaraq Azərbaycanı təmsil eləməliyəm layiqincə və məni kimi başqa kimlərsə də burada yaşayırsa, bu yolda öz səylərini göstərməlidirlər və mən də Azərbaycanı yüksək şəkildə təmsil eləməyi düşünürəm. Azərbaycan mənim ruhumda, qanımda, əqidəmdə, düşüncəmdədir hər zaman. Və mən hər zaman Azərbaycanı harada olsam, Azərbaycanlı olduğumu və bununla qürur duyduğumu hamıya göstərmək istəyirəm və istəyəcəm və bunu davam edəcəm. ...2007-ci ildən Kanadaya köçmüşəm. Bir il Toronto şəhərində yaşamışam. 2008-ci ildən British Columbia əyalətinin Victoria şəhərində yaşayırıq. Yoldaşım universitetdə işləyir. İşlə əlaqədar köçmüşük Kanadaya. Özüm son illərdə artıq kiçik bir bizneslə məşğulam. Gələn müştərilərin çoxu soruşur, siz hansı dil danışırsınız, haradansınız? Azərbaycandanıq, Azərbaycan harada yerləşir deyə soruşanda, yəni deyirik, mətbəxinizdən hansı yeməklər üstünlük var, hansı tariximizi soruşurlar, tariximiz hansı kökdən gəlirik, haradanıq, hansı dilimiz hansı qrupa aiddir, belə suallar olur. Bacardığımız qədər, hətta çox xoşlayırlar bizim danışığı eşitdikcə, dinlədikcə ki, çox gözəl qulağa yatımlı danışığımız var. Biz öncə Torontoda yaşayanda daha çox fəal idik. Çünki bizim şəhərdə 4 ailə var. 4-cü ailə 2 həftə bundan qabaq köçüb. Bayramlarımız bir, istəyirik də adam bir yerdə olsun. Azərbaycandan kimsə gəlsə, yaşasa orada. Təbii ki, istəyərəm çox bizim həm mədəniyyətimizə, əvvəla məktəbimiz olsun. Çünki var orada başqa millətin məktəbi, çox istəyərdim. Bizim də, yəni, uşaq azdır. Toplamda 4 uşaqdır. 5-ci gəlib, yəni 5 uşaq. Azərbaycan dili məktəbi olsun mütləq, çünki o dilimiz itməsin, öyrə deyilmiz. Festivallarımız olsun, yemək festivalları, çünki onu başqa millətlərdə görürük. İyulun 1-də, Kanada günündə, orada yaşayan hər millət öz komunitisi hərə belə paraddan keçir. Bizdə yoxdur, biz qoşulurduq türklərin içinə, belə keçirdik. Kaş ki, belə olsun, hərə biz milli paltar, uşaqlarım var milli paltarları, giyinsinlər, bir belə paraddan keçsinlər. Mətbəximizi tanıdaq, nə bilim, yəni olursa, şey, sıralarımız çoxalarsa təbii ki, nə olsun, proqramımız ola bilərdi, yəni nə bilim, jurnalda nəsə bir şeydə, bir dərgimiz lazımız ola bilərdi. 11 yaşında bir oğlum var, 8 yaşında bir qızım var. Başqa ailənin 9 yaşında bir qızı var, 7 yaşında bir qızı var, öbürsü uşağın da 9 yaşında bir oğlu var. Çox Azərbaycana gəlmək istəyirlər. Mən indi bax kitab almışam, aparıram ki, Azərbaycanca kitab oxusunlar. Hətta soruşanda mənim böyük oğlum ki, hara alsan, deyir ki, Kanadalı deyirsən, Kanadalı deyilsən, unut, Kanadalı deyilsən, sən Azərbaycanlısan. Sinifdə də hamı etmək ki, sən Azərbaycanlısan. Azərbaycanlısan, sən başa, burada elə belə yaşayırıq biz burada. Hər şeyin gözəlini həmişə istəyirik burada olsun. Ailə burada, kökümüz burada, mədəniyyət burada, çox şey burada. Necə adam, yəni bu, heç vaxt.
buranı ya itirmək, ya silmək olmur, ya unutmaq olmur, ya həvəl-axır onsuz da buradayıq, o mümkünü deyil. Qohumlar bu saatdə deyilir, bu dəqiqə dönün, gəlin. Orada təkik də, insan təkdir. O mənimdə təkdir ki, istəyirsən ki, bir uşağın bir xalası olsun, bir xala evi bilsin ki, xala evi nədir, bibi evi nədir, düz deyil. Adi o şeylər lazımdır da. Gedirlər, çox şükür, Allah'a şükür, o Azərbaycanlılar çox yaxşı ailədirlər. Uşaqlar gedirlər, bizimkilər gedirlər, çox da yaxın yaşayırıq Allahdan. Onatan iki ailə idik. İki il bundan qabağa qədər iki ailə yaşamışıq. Neçə il? Biz 8-7 ildə, 7-8 il, iki ailə yaşamışıq. Vəssalam. Təzəlçi üçüncü ailə gəldi, ayağı sayalı oldu, dördüncü ailə gəldi, şükür. Kanadaya ilk gəlişimdən haralısan sualına Azərbaycanlıyam deyəndə, Azərbaycandanam deyəndə insanların çoxunun bu haqda heç bir məlumatı olmadığından düzü çox böyük bir sarsıntı keçirdirdim. Və buna görə də qarşıma belə bir məqsəd qoymuşdum ki, hər bir yolla Azərbaycanın mədəniyyətini, tarixini, milli mətbəxini, bayramlarını buradakı Kanadada yaşayan ictimaiyyətdə çatdırmaq lazımdır. Və bu sahədə də biz fəaliyyətə başladıq. Yusif Savalan mənim həyat yoldaşım, o məndən də qabaq burada bu fəaliyyəti başlamışdı və mən də Azərbaycan mədəniyyəti üzrə Kanada cəmiyyətinə qoşuldum. Hər şey mənə elə gəlir ki, ailədən başlayır. Evdə də uşaqlarla biz yalnız Azərbaycan dilində danışır və onlara da vətəni sevməyi, sən haralısan sualına qürurla, fəxrli, mən Azərbaycanlıyam deməsini onlara öyrədirik. Həmçin bizim uşaqlar məktəbdə və başqa tədbirlərdə də Azərbaycanı milli rəqslərimizlə, şeirlərimizlə çox böyük həvəslə təmsil edirlər. Biz Kanadada nəinki Azərbaycan tədbirlərinə, eləcə də Türkiyənin keçirdiyi bütün tədbirlərə, hətta burada Çin festivalı var, 50 ildən artıqdır ki, bu festival Torontonun mərkəzində keçirilir və biz orada öz Azərbaycan milli rəqslərimizi orada göstərmişdik və mən sizə deyim ki, insanlar orada çox böyük maraqla bizim rəqslərə, bizim milli paltarlara baxırlar. Hətta o açıq havada olduğundan insanlar gəlib yanımızdan keçib soruşurlar. Bu, nə gözəl paltarlarınız var, siz hansı ölkəni tərənnüm edirsiniz? Və biz orada deyirdik, Azərbaycan, onlar bizimlə şəkil çəkdirirlər. Və biz Kanadanın hətta 150 il ad günü münasibəti ilə də keçirilən dövlət tədbirlərinə qoşulduq. Orada da uşaqlar Azərbaycan milli rəqsləri ilə çıxış etdilər. Bu yaxınlarda Torontoda böyük bir festival keçirildi, dünyanın rəngləri və orada bütün başqa millətlərdən olan insanları hamısı dəvət almışlar, Azərbaycanı da dəvət eləmişlər. Sevindirici haldır ki, mən bura 2006-da köçmüşəm, artıq 13 il keçirib. O 13 il ərzində insanların Azərbaycan haqqında fikirləri çox dəyişib. Onlar indi doğrudan da çoxu Azərbaycanı çox gözəl tanıyır. Ona görə ki, Azərbaycanda çox böyük bir tədbirlər, yəni olimpiada keçirilir, Formula 1 keçirilir. Moda evimizdəki tədbirdə, deməli, qonaqlarımızdan biri məndən soruşdu ki, haralısınız? Mən dedim, Azərbaycan. O sırf Kanadalı bir, yəni bir qadın idi. O elə bir səs saldı. Mən belə baxdım, tanıyırsınız? Əlbəttə tanıyıram. Mən keçən il orada Formula 1 yarışlarında oğlumla iştirak eləmişəm. Orada olmuşam. Sizin çox gözəl şəhəriniz var. Çox gözəl milli yeməkləriniz var. Yəni o bütün bizim əhatəmizdə olan insanlara da bizim Azərbaycan haqqında o qədər sözlər dedi ki, mən doğrudan da bununla fəxr etdim. Vətən mənim üçün nədir? Mən bunu Tofiq Bayramın Azərbaycan deyəndə şeirindən bir bənd ilə demək istəyərdim. Mən vətənə Nizami, Müşfiq, Səməd deyirəm. Günəş kimi müqəddəs bir həqiqət deyirəm Azərbaycan deyəndə. Dünya məni dinləsin, diqqət, diqqət deyirəm Azərbaycan deyəndə. Mən Məhəmməd Hadi ailəsindən, onun qardaşı nəvəsiyəm və Təbriz şəhərində anadan olmuşam, köküm deməli Şamaxılı və Kanadada 1999-cu ildən işləyib və incəsənətlə məşğul. Məncə, qürbətdə vətəni yaşatmaq və onunla öyünmək, öz bəstəkarlarımıza, şairlərimizə, yazıçılarımıza, tariximizə
vəfalı qalmaq sadəcə sözdə deyildir. Hər ayda toplantılarımız var, musiqili, şeirli gecələrimiz var. Bu yeganə yoldur ki, biz göstərə bilərik ki, qürbətdə vətəni yaşadırıq və Nəsimi ilin münasibəti ilə də biz proqramla nəzərimizdə var. Hər bir olaya görə, Xocalı soyqırımına, Novruz bayramına, həmrəylik gününə biz hər vaxt bunları burada əziz tutub və o xatiriyə həmişə çalışırıq ki, vətəndaşlarımızı, soydaşlarımızı güneydən, quzeydən azərbaycanlıları bu faktlara maarifləndirək və özümüz də fəal şirkət edək. Vətəni yaşatmaq, onun dilini, onun şairlərin, şeirlərin, qəzəllərin, musiqisin və onun tarixini yaşatmaq və onun bu gününlə fəxr edib və daha da inkişaf etməsini arzulamaq və o ümidi bəsləməklə məna tapır. Mən hələ də başa düşmürəm ki, bəzi analar uşaqları ilə öz dillərində danışmırlar və elə o dili danışmaq birinci addımdır ki, biz deyək ki, biz fəxr edirik ki, azərbaycanlıyıq. Bu il 10 il olur ki, biz Azərbaycan İncəsənət Mərkəzini Kanada təşkil eləmişik və bu fəaliyyətlərin sırasında çoxlu konsertlər qoymuşduq, dəvət eləmişik Azərbaycandan və burada konsertlər təşkil olubdur. Güllü Muradova, Gülüstan Əliyeva, xalq artisti Ramiz Quliyev, Munis Şərifov və belə-belə biz proqramları burada bu İncəsənət Mərkəzinin adına təşkil eləmişik və ümidimiz var ki, gələcəkdə o imkanımız olar ki, biz burada master klaslər qoyaq və oradan tar ustaları, kamança ustaları, nağara və sairə bura dəvət eləyək ki, burada Azərbaycan musiqisini gələcək nəslimizə peşəkar səviyyədə öyrətsinlər. Mahatma Gandhi once said, "If we are to teach real peace in this world, we shall have to begin with the children." While I agree with the great leader of the worldwide peace movement, I believe there is a lot that children can teach us about peace. And sometimes the biggest lessons start with simply asking the right question. It was 1982. A time when the world had been struggling with the Cold War for decades. The air was heavy with the threat of the nuclear weapons. A young girl, age 10, asked her mother a question after seeing the latest cover of Time magazine with the newly appointed Soviet leader on it. Kanada'nın Vancouver şehrinde yaşıyorum. 17 yaşında kızım var, İncəsənət Məktəbində okuyor. Ailəmin böyük hissəsi isə Azərbaycanda yaşayır. 20 il bundan qabaq Şimali Amerikaya tələbə kimi gəldim. Bakıda beynəlxalq jurnalistika və hüquqşünaslıq ixtisasları üzrə təhsil alandan sonra ABŞ-nin Nebraska ştatının Omaha şəhərində dövlət idarə etmə ixtisası üzrə magistraturanı bitirdim. Bir neçə il Amerikada işləyəndən sonra Kanada'ya köçməyə qərara gəldim. Yaşadığım bütün yerlərdə Azərbaycanlıların cəmiyyətləri və mədəniyyət mərkəzləri ilə yaxın əlaqə saxlamışam. Kanadanın bir neçə şəhərlərində Azərbaycanın qədim və müasir tarixi, mədəniyyəti, adət-ənənələri ilə bağlı çıxışlarım və məruzələrim də olub. Bu mövzular çox böyük maraqla qəbul olunub. Web-saytım natellaysazade.com-da yazılarım da çıxır. Bu yazıların bəziləri bilavasitə Azərbaycana aiddir. Web-saytımda çıxan məqalələri dünyanın müxtəlif yerlərində oxuyurlar.
Məsələn, Azərbaycan Demokratik Respublikası haqqında yazdığım məqaləyə Avropa və Amerikanın bir sıra ölkələrindən çox sayıda rəylər gəldi. Şimali Amerikaya köçəndən sonra keyfiyyət, təminatın idarə etməsi və əmək sağlamlığı və təhlükəsizlik sahələrində fəaliyyət göstərirəm. Təşkilatlarda menecment sistemlərinin və istehsal etdikləri malların beynəlxalq keyfiyyət standartlarına uyğunlaşdırmasını və iş şəraitinin təhlükəsizlik qayda qanunlara müvafiq olmasını idarə edirəm. Hal-hazırda kosmosda innovasiya araşdırmaları aparan bir təşkilatda iş proseslərin təkmilləşdirməsi və keyfiyyət üzrə audit işlərə baxan məsləhətçi kimi işləyirəm. Həmçinin biznes konferanslarda təşkilati mükəmməllik və liderlik mövzularda çıxış etmək üçün dəvət olunuram. Hal-hazırda çalışdığım sahədə ən aktual məsələlərdən biri 4-cü sənaye inqilabıdır. Həm fikirli əməkdaşlarımı yığıb bir komanda yaratmışam. Bu il Ümumdünya Keyfiyyət Ayı sayılan noyabr ayında Vankuverdə innovasiya və biznes təkmilləşdirməsi üzrə konferans keçirməyi planlaşdırırıq. Bu yaxınlarda beynəlxalq media təşkilatı olan TEDx səhnəsinə çıxış etməyə seçildiyindən sonra insanlara istənilən məqsədlərə nail olmaq üçün professional kommunikasiya bacarıqlarını böyük həvəslə təlim edirəm. Gördüyünüz kimi çox maraqlı layihələr üzrə çalışıram. Bu anda elə bir planım olmasa da, nə zamansa Azərbaycana qayıtmağa əlbəttə ki istəyərdim. Biliklərimi, bacarıqlarımı daha yüksək, daha layiqli səviyyədə vətənimə tövhə vermək arzusundayım. Uzun illərdir Azərbaycandan uzaqda yaşayıram. Amma buna baxmayaraq, anadan olub, boya başa çatdığım yerə sevgim heç vaxt gəlməyib. Azərbaycanda yaşayan doğmalarım və dostlarımla çox yaxın əlaqə saxlayıram. Çalışıram ki, hər il gedib Azərbaycanı ziyarət edim. Ürəyimin böyük parçası həmişə vətənimdə olacaq.